Hörmətli Oktay müəllim, hörmətli rəyasət heyəti, hörmətli Milli Məclisin üzvləri, xanımlar və cənablar. Üzüm, mən artıq bugünə qədər danışmağı sevirdim, artıq görünür, bundan sonra başqa bir sahaya keçmək lazımdır, daha çox işləmək lazımdır. Amma bununla belə sizə bir neçə kəlmə öz fikirlərimi demək istəyirəm. Hər şeydən əvvəl mənə göstərilən bu yüksək etimad Azərbaycan Respublikasının prezidenti tərəfindən mənim üzərimə çox böyük məsuliyyət qarşımda böyük bir vəzifə qoyur. Mən birinci bu deməli münasibətə görə sizin birinci bundan əvvəl Azərbaycan prezidenti Mühtərəm İlham Əliyevi mənə belə bir etimad göstərdiyi üçün dərin təşəkkürümü bildirirəm. Doğrudan da bu çox mürəkkəb, çətin vəzifədir, lakin şərəfli vəzifədir. Çünki onunla bir yerdə işləmək hansı sahədə olsa olsun, bugün Azərbaycanımızın indiki günündə bu çox şərəfli bir fəaliyyət sahəsidir. Azərbaycan bugün dünya miqyasında özünün yeri, mövqeyi olan, baxmayaraq ki, ən mürəkkəb geosiyasi məkanda yerləşir. 21-ci əsrin indiki 10 illərində isə dünyada gedən proseslər ümumiyyətlə tarixdə bəlkə də bu səviyyədə gərginlik görünməyibdir. Belə bir vəziyyətdə ən mürəkkəb geosiyasi regionda yerləşən Azərbaycanda sabitliyin, təhlükəsliyin və uğurlu dinamik inkişafın davamı bizim hər birimizin qarşısına çox böyük vəzifələr qoyur. İnkişaf yüksək səviyyədə olanda onu davam etdirmək, qorumaq lazımdır bir tərəfdən. İkinci tərəfdən isə onu daha da genişləndirmək, daha da inkişaf etdirmək lazımdır. Bax, bu çox çətin vəzifədir. Düşünürəm ki, mənim üzərimə qoyulan bu məsuliyyəti mən çalışacağım ki, elə Azərbaycan prezidentinin rəhbərliyi ilə Azərbaycanın dövlət və hökumət strukturları, eyni zamanda bax, Milli Məclisin üzvləri sizinlə birlikdə sıx əməkdaşlıq şəraitində əlimizdən gələni edəcəyik. Mən də öz tərəfimdən ki, böyük ümumili lider Heydər Əliyevin qoyduğu yolu İlham Əliyevin rəhbərliyi ilə prezidentimizin biz bu uğurları, bu nailiyyətləri davam etdirəcəyik.